Məhəllə məhəlləyə layihəsinin təşkilində əsas məqsəd gənclərin idmana marağını artırmaq, sağlam həyat tərzinə təşviq etmək və onlar arasında şəbəkələşməni gücləndirməkdir. 3-3 futbol yarışı formatında təşkil olunan turnirdə 64 komanda iştirak edib. Bütün görüşlər İdeya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Bizim Həyat layihəsi çərçivəsində abadlaşdırılan 3 müxtəlif həyətdə təşkil olunub. Turnirin final oyununda Qartallar komandası Loyal 89'u məğlub edərək qalib adını qazanıb. Üçüncü pilləni isə Türksoy kollektivi tutub. Bugünkü məhəllə sakinlərindən, gənc uşaqlardan geri dönüş alanda ki, hansı ki bizdə 16-29 yaş bariyeri var və 15-14 yaşlı gənclər bizə yaxınlaşıb deyir ki, biz artıq hazırlaşmağa başlayırıq və gələn ilki turniri təşkil edərsiniz, biz də qatılacağıq və bunu eşidəndə biz artıq başa düşürük ki, bizim həqiqətən də istiqamətimiz doğrudur və biz öz hədəfimizə doğru düzgün addımlayırıq. Bizim həyat layihəsinin əsas məqsədi Bakı həyətlərinin ekoloji cəhətdən təmiz və abad edilməsi Şəhər ekologiyasının sütununu təşkil edən yaşıllıqların bərpası, sağlam həyat tərzinin formalaşdırılması, sakinlər üçün təhlükəsiz və rahat yaşam şəraitinin yaradılmasıdır.